Reytaraf Prezident Cənab Ali Başkomandan, hərbi hissə baxışa hazırdır. Müdafiə Naziri General Polkovnik Zakir Həsənov. Azad. Salamünaleyküm canım. Vətən müharibəsində Suqovşan qəsəbəsinin azad edilməsi strateji baxımdan böyük əhəmiyyət kəsb edirdi. Bu tip ağır döyüş tapşırıqlarının yerinə yetirilməsi orduya göstərilən diqqətin, xidmət şəraitinin yüksək səviyyədə olmasının məntiqi nəticəsi kimi çıxış edir. İşğal dövründə ərazidə güclü istehkamlar qurulub. Bir neçə müdafiə xətti təşkil olunmuşdu. Bütün strateji yüksəkliklərdə düşmənin yerləşməsinə baxmayaraq, Azərbaycan ordusu böyük qəhrəmanlıq və fədakarlıq göstərərək şiddətli döyüşlər nəticəsində Talışı və Suqovşanı işğaldan azad etdi. İşğaldan azad edilən ərazilərdə hərbi hissələrin açılışı ən müasir texnikalarla təchiz onu göstərir ki, Azərbaycan hərbi təhlükəsizliyin xüsusi diqqətdə saxlayır. Bunun üçün kifayət qədər imkan, ən əsası siyasi iradə var. Digər tərəfdən cəmiyyətdə dövlətin bu istiqaməti üzrə siyasətini dəstəkləyir və bir mənalı şəkildə dövlətin yanında olduğunu nümayiş etdirir.